Salyan rayonunun Şəkərli kəndində yaşayan 36 yaşlı Səxavət Səlamət oğlu Rzayev idarə etdiyi 52BF-103 dövlət nömrə nişanlı OKA markalı minik maşınında hərəkətdə olarkən idarə etməni itirib və avtomobili aşıb. Hadisə nəticəsində avtomaşında olan az yaşlı sərdişin 2015-ci ildə anadan olmuş Ələt qəsəbə sakini Rufan Mayıloğlu Əhlimanov aldığı xəsarətlərdən hadisə yerində dünyasını dəyişib. Maşının sürücüsü isə müxtəlif dərəcəli bədən xəsarətləri ilə Salyan rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Elvin Qudratov, Səmil Şahlaroğlu, Dünya TV, Salyan.